Şaka tam var. Şuna bak hiçbir zaman almıyor. Burası da bakıyor aslında yani. Türkmen Varyan'la biz grupça fizika dersinde layihə hazırladıq. Grup lideri Ürvət Həzərzadə, Sadıq Qudəniz, Hüseyn Yağmur, mən Sədat Xmar. biz öğrencilərimizi sazı danışmaqla deyil, tətbiq etməklə öyrənirik. Bizim bugünkü layihəmiz yarımkesizliklər haqqındadır. İlk öncə hər birinizi salamlayırıq. Mən qrup rəhbəri Həzzadə Zəhram və qrup üzvləri Quley Vanray, Mustafa Vanray, İslam Müxtəlif, Fərhad Arif Əsgəri Zəhram. Biz bu kesimlərlə birlikdə fizika fənnindən etdiyimiz layihəni təqdim edəcəyik. Biz artıq 7-ci sinifdən bəri bu cür layihələr edirik və düşünürük ki, birlikdə toplanan bir layihələr hazırlamaq bizim üçün daha maraqlıdır. Bizim mövzumuz yarımkesizlərdir. Biz bu mövzunu nəzərə alaraq dərs müddətində keçdik. Ancaq praktik olaraq görmək bizə daha aydın və maraqlı oldu. Maketi hazırlayarkən günlər kəndində istifadə etdiyimiz alətlərin mətamlarını qeyd etdik. İndi isə gəlin sizə təqdim etdiyimiz layihəni birlikdə izləyək. Bu yarımkesizlik yoxdur. Yarımkesizlik bir ünitədə mənfi olur, bir tərəfə müsbət olur. Mənfi olan tərəfi katoddur, onun tərəfi anoddur. Materialdan çıxan maddəyə müsbət olur, leddən çıxan maddəsi mənfi olur. Yarımkesizlik gördüyü mənfi tərəfini yenə katodu, ledin mənfi tərəfini birləşdirdikdə led işığı yanır. Lakin tərsinə olduqda mənfi nisbətən müsbəti mənfi birləşdirdikdə isə led işığı yanır. Bu təqdimatı hazırlayarkən bizə mənim qardaşım Əsgər Əbəlfəzi, bir isə ki zaman isə Arzu Valideyəm, və xalq etmişəm. Bu təqdimat bizim üçün məqsədlə maraqlı olmuşdu. Bu təqdimatı hazırlayarkən biz öyrəndik ki, fizika yalnız oxuyaraq öyrənər deyil, yazaraq, barışaraq öyrənmək mümkündür. Biz həmçinin qrup yoldaşlarla birlikdə yarımkesizlər haqqında təqdimat hazırlamışıq. İndi isə siz bu mövzu barədə məlumat verəcək. Biz bilirik ki, yarımkeçiklərdə elektrik cərəyanında deşiklər və elektronlar yaradır. Deşiklər P tipər, elektronlar isə N tipinə aiddir. Elektron verən aşkar donor, əlavə elektron alan aşkar isə akseptor aşkar adlanır. P və N kontaktına isə P-nin keçidi deyilir. Müəllimə sağ olun. Yaxşıdır müəllimə. Biz təcrübəni apardıq, bütün uşaqlar buradaydılar. İndi ayağın Zəhra mən qalmışıq, bir də anam. Anam da bizə kömək elədi təcrübədə. Bir də etibar qəzetimizi tamamlamaq üçün içimiz qalmışıq. Anam da bizimlə danışmaq istəyirdi. Tamam, müəllimə, aşağısı xeyir. Mən də qoşulmuşam, mənim üçün də xoş oldu. Allah xeyir, yaxşı. Çox sağ olun, mən də sizə təşəkkür edirəm. Çox sağ olun, müəllimə. Minnətdaram. Yəni bu da etibar qəzetimizi. Bəli, az qalıb sadəcə. Bunları çıxartmışıq, bunları da özümüz yazmışıq, yuxarıda özümüz yazmışıq, bunları çıxartmışıq. Onu da hazırlamışıq, o da Nuray'da, o da videosunu çəkəcək, birləşdirəcək. Bəli, bizə çox maraqlı oldu, daha aydın, çox sağ olun. Ayhan da burada da Zəhra. Salam vermək yaxşıyam, sağ olun, siz necəsiniz? Bu da Zəhra. Xeyr müəllimə, asan idi. Qəşəng bizə də maraqlı oldu. Qəşəng vaxtımızı əyləncəli keçirdik. Biz də sizə təşəkkür edirik. Oldu müəllimə, çox sağ olun. Salam Məhəmməd Afaq müəllim və dəyərli izləyicilər, mən qrup başçısı Nuray İskəndərli. Bu gün sizlərə qrup yoldaşlarımla bərabər hazırladığımız yarımkeçirici yol haqqında məlumat verəcəm. Biz qrup yoldaşlarımla bərabər fizika dərslərində müntəzəm olaraq belə müşahidələr aparırıq və müşahidələr bizə mövzunu daha dərindən anlamağa kömək edir. Bu bizim yarımkeçirici diyodumuzdur. Bu isə yarımkeçirici M və P tiplərimizdir. Biz bilirik ki, yarımkeçiricilərdə iki keçid mövcuddur, düz keçid və tərs keçid. Əgər biz P tipini N qütbünə, N tipini isə P qütbünə birləşdirərsək, bu zaman cərəyan keçmir və bu tərs keçiddir. Lakin N tipini N qütbünə, P tipini isə P qütbünə birləşdirərsək, bu zaman buradan elektrik cərəyan keçəcək və bu düz keçid adlanacaqdır.